Göygöl rayonunun Molla Cəlili kəndində şəhidlərin xatirəsinə yeni abidə kompleksi yenidən qurulur. Kəndin girəcəyində inşa edilən abidə kompleksində istər 1-ci Qarabağ müharibəsi, istərsə də 44 günlük vətən müharibəsinin şəhidlərinin fotoşəkilləri əks olunub. Artıq tikinti yekunlaşmaq üzrədir. Bizim icra nümayəndəmiz gələndən gördüyümüz işlər bərpa olunub, bütün şəhidlərimizin xatirəsi yad olunub, şəhidlər üçün lövhələr düzəlib. Lövhəsi düzəlib. Yəni abadlaşdırma işləri gedir. Hazırda bizim Şəhsibətinin nümayəndəliyin şeyinlə, başçılığınla bütün hər işlər yəni yavaş-yavaş yoluna qoyulur. Ümumilikdə Molla Cəlili kəndində son bir neçə ayda bir sıra işlər həyata keçirilib. Belə ki, kənd ərazisində yaşıllıq zolaqları salınıb, ağaclar əkilib. Həmçinin kəndin su problemi həll olunub. Bizim kəndin belə çəkilib, yaxşı işlərini çəkilişə gəldiyimizə görə sizə sağ ol deyirəm ki, gəlib bizim kəndin yaxşı işlərini canlandırırsınız. Bizim kəndin o müəyyən işləri var. İndi bu son vaxtlar artıq bu Sovet sədri bizim nümayəndə, icra nümayəndəsi kəndə gələndən bəri bir üç aydır gəlib. O nə qədər sökülüb qalmış işləri bizi canlandırır. Deməli bizim bu yolun qırağında haradasa 1-2 kilometr qədər yolum ağaç əkilibdir, çox gözəl yaşılıqlar yaranıbdır. Sonra bu şəhidlərin abidəsi 90-cı ildə qoyulubdur, ancaq dağılmış vəziyyətə düşmüşdü. Heç baxımsızlıq vəziyyətindən. Ancaq bu Ələddin müəllim gələndən bəri, icra nümayəndəsi gələndən bəri bununla məşğuldur, çox gözəl işlər görür. Şəhidlərin valideynləri də doğrudan da onların ürəyində fəxr edir ki, belə bir insan gəlib iş başına, onların balalarını belə canlandırır. Sağ olsun, kənd nümayəndəsi gələndən, Ələddin müəllim gələndən yaxşı ağaclar əkibdir. Abidəmiz bərbad vəziyyətindədir, düzəltdiribdir. Sularımız bərbad idi, düzəltdiribdir. Sularımız gəlindi, yaxşıdır. Razıyıq, sağ olsun, gələndən yaxşı işlər görübdür. Yəqin ki, yaxşı işlər də davam eləyəcəkdir inşallah. Ələddin müəllim gələndən sonra yollarımız, ağaclarımız əkilib yolun qırağına. Xeyli ağaclar əkilib. Həm də ki, burada abidəmiz bərpa olunub, köhnə vəziyyətdə idi. İndi təzə vəziyyətdə yaxşı düzəlibdir. Həm də ki, yollarımız kəndə bərpada olmalıdır, yollarımız da xarabdır. Həm də bizim kəndimizdə layihə var ki, artizan da vurulmalıdır. İndi bunlar da olsa, zəhmətimizin hamısı yaxşı yaşayacaqdır. Məlumat üçün bildirək ki, Molla Cəlili kəndi Göygölün ən iri yaşayış masivlərindən biridir. Burada 2400-dən artıq ailə yaşayır. Kəndin su və kanalizasiya sisteminin həmçinin yollarının yenidən qurulması istiqamətində də işlərə başlanılacaq. Mirqəmər Mənsimova, İlham Əmmədov, Nazir Quliyev, Səs TV.